Teşekkürler, hoş geldiniz. Safa getirdiniz. Çok sağ olun, minnettarım her birinize. Her zamanki kimi mühteşemsiniz. Süper. Çok sağ olun, var olun. Minnettarım, var olasınız. Salam verin her birinizi. Gözler bir günde, serin yay havası. Bugün külək var bilirsiniz. Ve bu hakikaten de çok hoştu. Hesab edirəm ki, gözəl bir gün yaşayacağıq, verilişimiz çox maraqlı olacaq. Bəli, hər zamanki kimi. Həmişə olduğu kimi. Diqqətiniz bizdə olsun, mütləq. Üzərimizi çəkməyə mən belə hesab edirəm ki, bacaracaq. Çünki çox maraqlı açıqlamalarımız var. Xoş gəldiniz, safa gətirdiniz. Çox maraqlı qonaqlarımız var. Xoş gəlmişsiniz, gəl sona. Mən də hər birinizi salamlayıram. Ay, bu nə gözəli, bizim əziz tamaşaçılarımız. Birazdan hazıram oynamaya. Biraz geciktim. Geldim. Yollarda biraz tıxaclar var idi. Sen koştursan axı. Ham otarından sonra. Ayrıca ki gələsən ki. Onları artırma ağlamaya başlamışam. Aktrisadır. Hamı gəlsin otursun sonra Salah xanım gəlsin ki. Onu xüsusi salamlasınlar. Yo yo yo. Ne olar ki o da bir xanım. Elə şey yoxdur. Mənə bax. Mənə bax görüm. Mən belə pakurubu yedim də çəkili can. Daha kim qaldı? Orada tamaşaçılar qaldı. Sonra sən gecikdiyin üçün. Sən gecikdiyin üçün səni cəzalandırırıq. Gözəl bir bağlı gəlsin. Solo. Gəlsin. Solo xanım. Gəlsin. Elə bir tez bitti. Təşəkkürlər sana. Çox sağ ol. Teşekkürler. Hamınıza təşəkkür edirəm. Çox sağ ol. Mühteşem bir gecikdiyin. Xoş gəlmişsən canım mənim. Safa gətirmişsən. Çox sağ olun dəvətiniz üçün. Hər kəsi salamlayıram. Buradakı olan tamaşaçıları da və efir arxasında olan bizi izləyən tamaşaçılarımızı da xoş gördük. Nə gözəl ki buradayım. Çox gözəl görünürsən. Çox sağ olun. Maşallah olsun, bəli. Bax, ekspertlərdən çox bəyənirəm Sevda xanımın zövqünü. Çox gözəl zövqünüz var sizin. Amma bu günlərsə Sevdə xanım öz ayaqlarını kıfıllayıb. Niyə? Kıfıllayıb öz ayaqlarını bu günlərin əsəl. Neyib? Kıfıllayıb. Kıfıllayıb ayaqlarını. Çox zövqün. Amma çox qəşəkdir həqiqətən də. Çox maraqlı. Tamaşaçıların da çox xoşuna gəldi. Çox adam mənə deyir ki, oradakı xanımın necə gözəlidir. Hamımızın zövqü qəşəkdir. Amma Sevdə xanım seçilir. Belə özünə məxsus qeyim tərzi var, öz tərzi var. Gəlin, bugün Zülfiyyə xanım da maşallah olsun, günəş kimi. Siz də sona kimi xoşlayırsınız, sizə ayrıca sağ olun. Ay, sağ olun. Biz hər gün görürük. Oradan al. Xoş gəldiniz. Çox gözəl, xoş gəldiniz, səfa gətirdiniz. Ay, Rüfət bəy, siz necəsiniz? Yaxşı, yaxşı. Keyfiniz yaxşıdır. İlham Pərviz. Yəni ki, hər şeyin qaydasındadır. Çünki üstündədir. Çoxdandır bir təzə heç nə eşitmir. Deyirlər nəsə pərisi şeydir, bulvardır, Sumqayıt bulvarında qaçmışdı İlham. İlhamın pərisi qaçmışdı. İndi deyir, qayıdıb yerindədir, hə? Yaxşı. Bay, o bildiniz də o nə deməkdir, nə yaxşı. Yəni, görsən. Dayan da sonra, yəni ki, vaxtı zamanı. İki saat verikimiz var. Dostlar, inşallah qısa da sonra qaldığımız yerdən davam edəcəyik. Dostlar. Akşim Tarıloğlu, Fatimə Vəfan dəvət edirəm, gəlsinlər. Gəlin, xoş gəldiniz, səfa gətirdiniz. Xoş gəldiniz. Alqışlayaq. Necəsiniz? Xoş gəldiniz. Yaxşısınız mı? Var olasınız. Sağ olun. Xoş gəldiniz. Əyləşin. Dostlar. O oğlan kimdir ki? Hər zaman hazır olmaq lazım. Davul çalandı, sizin komandayla. İfalarda gələcək, çox gözəl. Mən hesab edirəm ki, Qubra gözəl bir mahnı oxusun bizim üçün. Sonra inşallah söhbətimiz var, açıqlamalarımız var dostlar. Çox sağ olun, təşəkkür edirəm. Çox gözəl. Sağ olun, çox sağ olun. Nəcəb yoldaşını gətirmədin? Siz bir yerdə belə tablo olaraq çox gözəl görünürsünüz. Əslində demədilər axı. Desəkdilər, sizin verişə gələrdi, çünki sizi çox istəyir. Ay Allah, hə, mən də hal-hazırda işlədi, amma icazə alıb gələrdi. Mən də onu çox istəyirəm. Başqa verilişlərə getmir, bəzi verilişlərə sevdim. Biri sən, yoldaşım, mən dostlarımla birlikdə... Keçən dəvə danışmışım. Hə, danışım, üzr istəyirəm, pərman. Yadma sağ, mən sənə düzdüm, çəkərçim olmasın. Keçən dəvə yeni sual cavabda olmuşum. Yox, sizin verilişinizə gələrdi yoldaşım. Gələrdi dedim. Keçən dəvə dedim, işlədi. Mən də dedim, keçən dəvə dəvət eləməmişdir. Yox, keçən dəvə dəvət eləməmişdir. Sadəcə Elgiz bəy ilə danışdı, söhbət edin. Yox, eləməmişdir, inşallah indi gələr. Mən də dedim ki, onun o sözündən sonra dedim ki,
Mən də onu çox istəyirəm, çünki mən onun ad dilimdə oldum. İstəyirsən bir də danışım, narahat edəm. Yox, nə ehtiyacım var ki danışmağa? Danışma nə ehtiyacım? Bak, görsən qız bürcüdür. Bayaq qız bürcü haqqında danışır. Bəli, bəli, qız bürcü haqqında çox gözəl bilir. Sən yox idi, su içmək gəlir. Bacılarım da qız bürcüdür və ətrafda çoxdur. Deyir bacımın ki, yoldaşı da hamısı bürcüdür. Qız bürcülərin ürəyi təmiz olur, ancaq dili acı olur. Acıdır. Baxın, dayanmadınız 2 dəqiqə. İnsandır, qoy desin, təkrar desin. Yox, mən ona özüm xahiş eləmişəm. Hərdən olur məndə. Məsələn, bir hadisəni adam bir dəfə danışar. Düzdür. İkinci dəfə danışanda artıq həm vaxtın kesidir, həm də maraqsız olur da. Bir dəfə bunu dedin, danışdın bəs elə. Görürsün ki, birdən yadımdan çıxır, bilmirəm danışır, Pərvanə mənim yadıma salır. İndi düzdür, biraz kobud şeydir belə yani ki, müdaxilə elədi. Amma eyb yoxdur. Mən öz taleyimlə barışmışam, qurban olaram. 4 ildir barışıb, daha kərəsi qalmıyor. Biz də barışmışıq əslində. Özlə ətrafımızdakı olan qız bürcülərin yəni xasiyyətini artıq İmumi götürəndə... Amma mən deyim ki, imumi götürəndə, keçən dəfə bu sualı verdin, dedi ki, xanım, nədə ona da bizə deyilməyib. Amma bütün ailə buradaydı, daha doğrusu dedi ki, işlədi, işi var, gələ bilmir. Hə, işi var, gələ bilmir. Yəni, indi eyni mövzu olur. Keçən dəfə, mən sizə bir şey deyim, mən yəni səmim adamım, keçən dəfə deyim, hər gün işlədi, o heç, amma yəni bu Bu dəfə deyilsəydi gələr. İnşallah gələndə. Çox verişə gitmir. Yox canım mənim, problem yoxdur, görüşərik. Ümumiyyətlə bilirsiniz, mən sizə bir söz deyim. Biz davet eləmirik, söhbət eləyik. Bu xoşbəxt cütlükləri görəndə bəzi insanlar hansı ki öz ailə saadətini qura bilmir, sosial şəbəkələr görürsünüz, yıxıb sürüyürlər. Bəli, bəli, qıcıl olurlar. Onlar bədbəxtlərdilər. Başa düşürsünüz, ailə qurub yoldaşından yarımayıb deyə. İndi bilmir o pislikləri kimin üstünə töksün. O tək ailə qurmaqda deyir ki, ümumiyyətlə bəzi insanlar var ki, özləri həyatda heç bir şeyi nail olmayıblar, amma nail olanlara da düşünür ki, nəsə bir yazımı, nəsə bir xətrini deyir ki, amma bəzi insanlar da, görürsünüz ki, məsələn, çox sevinirlər. Gözəl ailə tablosu görəndə onların ürəkləri açılır, çox sevinirlər. Məsələn, ailə qurmaqda bir az fikirləşir, qurum qurmayım, o adamlar da həvəslənir ki, ailə nə gözəl şeydir, mən də ailə qurum. Çünki ailədə o necə bir olub, onu düşünmürlər. Dağıtmağa nə var ki? Hər bir şeyin üstündə ailəni dağıtmaq olar. Bir də sizin ən çox yazdılar, məsələn, aşırı sənə yoldaşının güvənməsidir, aşırı dərəcədə. Yəni ki, bu da ki, məsələn, yoldaşına o qədər güvənir ki, hə? Yəqin ki, onu illərlə qazanmışam da. Az deyil ki, 18 ildə artıq biz bir yerdəyik. Çox sağ olun. Artıq böyük qızımız var. Yəni, mənə indən sonra necə güvənməyə bilər? Mən də ona güvənirəm. Hər ikimiz də bir-birimizə. Çox, yəni güvənir. Siz də ona güvənirsiniz. Qıraqda bizə kim nə deyil? Biz nə gözəldir, maşallah, maşallah. Allah bəxtini gözəl eləsin. Çox sağ olun. Allah xoşbəxt eləsin. Mən bir yoldaşını da tanıyıram. Biz çox məclislərdə olmuşuq. Çox məclislərdə bir yerdə olmuşuq. Qabiliyyətli də insandır. Çox qabiliyyətli. Mən mikrofon işləmir. Çox, çox, olduqca qabiliyyətli, tərbiyəli olandı. Ancaq, ümumiyyətlə, bir dənə söz demək istəyirəm. Mən sizə aiddir. Ümumiyyətlə, həyatda deyirlər ki, bu mənim ikinci yarımdır. Belə şey yoxdur. İnsana, mənim öz subyektiv fikrimdir. İkinci yarı deyilən bir şey yoxdur. Ola bilər ki, hansısa insanla adama 3 gün xoş ola bilər, 1 ay xoş ola bilər, 5 il xoş ola bilər. Bəlkə də ola bilər ki, bir ömür boyu xoş ola bilər. Belə adam yoxdur ki, bu mənim ikinci yarımdır, belə şey yoxdur. Yox, həm də ola bilər ki, ailədir. İndi əvvəl kimi qalmaya bilər münasibət. Misal üçün deyirəm, müəyyən hisslər, müəyyən sevgi haradasa biraz azala bilər. Çünki bizim hal-hazırda qayğımız, öz məsuliyyətimiz boynumuzda çoxdur da. Yəni, övladlarımız var, 2 dənə artıq böyük. Yəni, o ola bilər. O demək deyil ki, artıq mən bezmişəm, soymuşam, sərim dağılıb. Sevgi azalmır. Çalışasan gərək onun üzündə yaradasan da. Yəni, o bezdir. İnsan naşükürdür. Nə olur olsun, insan naşükürdür. Və xanımları onsuz da deyir, xanımları Allah razı sala bilməyib. Yəni, bəylər onsuz da nə etsə, biz bir şeylər axtarıq, mən özüm deyiləm. Onsuz da, bax, biz sizə deyil, evlənən adam boşanmaq istəyir. Subay adam evlənmək istəyir. Varlı adam sakitçilik istəyir. Kasıb adam varlanmaq istəyir. Cavan adam uşaq adam yaşlanmaq istəyir. Yaşlı adam cavanlaşmaq istəyir. Ona görə Quranda deyir ki, Rüfət bəy nə istəyir, hal-hazır bu? Mən də o varlı qismdəyəm, yəni sakitçilik istəyirəm. O həyatı uyandırdı ki, Rüfət, insanda nə yoxdursa onu istəyir. Adicə bir şey deyim ki, kimsə deyir ki, qulaq asla. İndi siz deyir ki, məsəl üçün, indi özün düdündə, özün öz sözünə zid gəlirsən. Yox, bilir, xaç edirəm. Deyirsən, varlı olan
ne bileyim falan şeyse kasıb olan varlı olmalısı. Bunaşkürlükten de yok, bir saniye. Adicə məsəl üçün açıq özümdən elə götürüm. Mənim saçlarım anadan gəlmə buruqdur. Amma mən hər zaman onları düzləşdirirəm. Neçə dəfələrdə insanlarla rastlaşmışam ki, düz saçları məsəl üçün anadan gəlmə düz saçları dedir. Mən düz saçları, nə yaxşı səndə qıvrımdır, mən qıvrımı istəyirəm. Yəni, bu adətdir. İri göz məsəl üçün baxırsan, xanım deyir ki, yox, elə normal göz olanda yaxşıdır. Amma normal göz olan deyir ki, kəş məndə iri gözlərim olaydı. Ona görə. Hündür boy deyir ki, kəş balaca boy olaydım. Balaca boy deyir ki, kəş mən hündür boy olaydım. Bəs mənim deməyim nədir? Qanundur. Ayədə var ki, deyir ki, insanlar necədə naşükürdürlər. Demək, bizim Şamaxıdan bir qonağımız var. Gəlsin zəhmət olmasa, mənə məlumat verirlər. Çox maraqlı bir insan. Şamaxıdan minib maşına birbaşa bura gəlib. Gəlin, zəhmət olmasa. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Vaqif bəy. Vaqif bəy, xoş gəldiniz. Salam, çox şad oldu. Salam, sağ olun, sağ olun. O nədir elə? Gətirir daha nahid. Ay, nə qəşəng. Çox gözəl. Demək, bu nədir, bu nədir, bu nədir, bu nədir? Mikrofon verə kişiyə. 40 yaşım var bunun. Deyil, topu yoxsa bu qabın? Birinci, burada əyləşən yoldaşlara, aqsaqqallara minnətdarlığımı bildirirəm. Sonra 44 günlük müharibədə şəhid olan anaların əllərindən öpürəm. Evladları şəhid olan anaların əllərindən. Allah onların evladlarına rəhmət eləsin. Qazilərimizə can sağlığı arzulayıram. Müharibə veteranlarımıza can sağlığı arzulayıram. Çox sağ olun. Allah hörmətli prezidentimizi qorusun. Amin. Mən düğünləri Elgiz müəllimin verilişinə gəlməkdə, mən Elgiz müəllimi bir 20 ildir diqqətlə baxıram. Bütün aparıcılardan sonra mən ən qiymətli mənim üçün olan sizsiz. Çox təşəkkür edirəm. Var olasınız. Çox sağ olun. Mən, inanın mənə, həyatın ən xoşbəxt adamıyam mən. Saniyələrlə xoşbəxtlik olur. Saniyələrlə. Mən düğünləri bu verilişə gəlməkdə 76 yaşım var. Dünyamı dəyişəcəm. Allah Amma bunları gətdim ki, tarixə qoşdurasam. Topun 35 yaşı var. Ya, 35 yaşı var. 59 yaşı var. Ay Allah. Bunları saxlamaq üçün mənə gedirsiniz bunları. Bəli. Bunları istəyirsiniz ki, mən saxlayam yadigar. Belə başa düşdüm. Yox, mən üzr istəyirəm. Bunlar Dövlət Muzeyinə gediləcək. Hə, muzeyə verəcəksiniz bunları. Hə, harasa veriləcək, qorunub saxlanmalıdır. Bəli, bəli, hə. Bu topu Əsgəri Yığma komandasının qapçısı Lev Yaşının ad günündə Mən əsəri birinciliyində olanda mənə hədiyyə veriblər. 35 il bundan qabaq. Çox gözəl. 89-cu ildə də bu kubuk almışıq. Ay, Amma özüm absent olmuşam. Absent işləmişsiniz. 40 il absent işləmişsiniz. Əyləşin, zəhmət olsa, ayaq üstə qalmayın, əyləşin, aha. 40 il absent işlədiniz, sonra nə oldu? 40 il absent işlədim. Aha. Vaqif dayı, demək 40 il siz ofisiant, yemək, xörək paylayan işlədiniz. Harada? Mikrofonla danışın. Mən üzr istəyirəm. Kənd təsərrüfatı texnikumu qurtarmışdım. Üzümçü aqronom idim. Aha. Deməli, hara getdim, iş tapa bilmədim. Aha. Məcbur oldum, yetimliklə böyümüşdüm. Hə. 5 aylığımdan anam məni saxlamışdı. Hə. Və üzr istəyirəm, qoy yerində deyim. Deməli, mənim xalamın gəlini var idi, Rəfiqə müəllimə. Bir də xalamın oğlu var idi, Süleyman müəllim. Onlar mənə qayğı göstərirdi ki, böyüsün. Rəfiqə müəlliməyə məktəbdə müəllimə deyirdim, evdə gəlin bacı deyirdim. Mənim ziyalı kimi yetişməyində xalamın gəlininin əməyi olmuşdu. Xala gəlini. Deməli, mən üzr istəyirəm, Elgiz müəllim, bu veriliş mənim üçün çox diqqət mərkəzindədir. Dünya görüşüm var. Ona görə ki, mən analiz edib sənin yanına gəlmişəm. Can, Allah sizə can sağlığı deyir. Bax, burada oturan ekspert xanım var. Bax, o xanımı çox istəyirəm. Verilişdə baxıram. Bax, o hamısına. Bax, o Meyxana deyən qardaşımı çox istəyirəm.
Bak güzel aktrisimiz var. O çok sevdim. Çok sağ olun. Benim hizmet edildiğim insanlar çok meraklı. Fikret Emirov. Benim hizmet edildiğim insan Azerbaycan'ın halk artisti Zeynep Hanım Hanlarova. Maşallah. Benim hizmet edildiğim insanlar Fikret Koza. Benim hizmet edildiğim insanlar Ahlas Hizmet. El adam var o diyebilirim. Teşrihde diyelim sana. Yani bir günleri ben hoşbaxt adamım. Neden? Muharibə veteranıdır. Ondan benim ünvanımdan Qarabağda dövüşüm var. Bir günleri ben bu meclise inanın bana şeref duyuram. Belki en hoşbaxt günlerimi geçirdim. Ay ya Allah, sağ ol, aldık sağ ol. Ne sözler. Ben insanlara... Nəsi insanlara xidmət eləyəndə uşaq vaxtı anam mənim üçün layla çalırdı. O laylanı mən çox üzr istəyirəm. Allah rəhmət eləsin. Kəsmək kəssəsi oxuyan Fatma Mehraliyevi həməşə xatırlayıram. Mənim içimdə bir xatirə var idi. Kiməsə yaxşı xidmət eləyəndə Fatma Mehraliyevi içimdə oxuyurdu. Mən onu daxil aləmində yaşayırdım. Mən bilirsiniz, çox həyatın belə dəhşətli xoşbəxt günlərini görmüşəm. Amma Allah mənə elə şeyləri nəsib edib ki, o hər adama nəsib olmur. Əlbəttə. Azərbaycan Respublikasının 160 ölkədən qonağı var idi. Ziyafət Şamaxda verilirdi. Həştədində illərdə. Ya da həştəd bir, ola bilər bilir səhvir yana. Onların hazırlamağı, nahar yeməyinin hazırlamağı. Köhnə intürüsünlə, tədə intürüsün işçiləri idi. Amma hazırlamağı mənim sizə həvalə hazırlığım olmalı idi. Məsuliyyət daşıyırdım. Həyatda deməli, Azərbaycan Respublikasına gələn nə qədər qonaq varsa, əgər Şamaxıya gəlirsə, mən xidmət eləmişəm. Çox gözəl. Allah ən gözəl, biz maraqlıdır. Bəs futbolla sizin nə əlaqəniz? Futbolla əlaqəm çox maraqlıdır. Həştədin dil də Heydər Əliyev cənabları, Allah ona rəhmət eləsin, Şamaxı stadionunun açılışını elədi. Orada gözəl nitq söyləyirdi. Mən də güləşən idim, həm işləyirdim, həm güləşirdim. Deməli, Heydər Əliyevin danışığından sonra mən də deməli, təbəssüm yarandı ki, bir nəsə eləyim. Aha. Deməli, məhləmizdəki uşaqları yığdım. Hal-hazırda ekranlarda görürsünüz. Məhləmizdəki uşaqları yığdım, yavaş-yavaş. Deməli, bu uşaqlar 4-5 ildən sonra Respublikanın çempionu oldular. Həmin uşaqlar. Həmin uşaqlar. Ermənilər oyun Şamaxda keçirildiyinə görə ermənilər gəlmirdi. Tədədən püşk atıldı, oyun düşdü Cəbrayla. Biz 700 Cəbrayılda oynadıq. Cəbrayılda 70-ci dəqiqədə Əhlimanov var idi. Çox maraqlı bir uşaq idi. Əhlimanov ermənilərin qapısına bir dənə top vurdu. Və biz SSR birinciliyinə getdik. O vaxtdan futbol mənim şey... Deməli, futbola elə o vaxtdan başladım. Amma işləyə. Forma alırdım. Nə bilim, usul silirdim, nə bilim... Özümüzün pulunu alırdım. Hamısını özüm edirdim. Sonra, yani ofisiyan işləyə edirdiniz bunlar. Bəli, ofisiyan işləyə icazə vermişdilər, gəlib hazırlayırdım. Belə də vətəndaşlar var. Sonra Şamaxı Həmkarlar İdarəsinin rəisi var idi, İdman Həmkarlar Şov. Xankişi Hüseynov. Onun da şəkili var, gətmişəm. O mənə qayğı göstərdi. İdman Komitəsinin sədri Telman Xəlilov mənə qayğı göstərdi və mən stadionda başladım məşğul olmağa. Mən sizə bir söz deyim. Şamaxı ümumiyyətlə, Şamaxıdır da, Şamaxı balaca bir rayondan görün necə böyük insanlar çıxır. Tək Mirzəl Əkbər Sabir. Bu dünyada da, o dünyada da. İndi Şamaxı balaca deyir. Bilirəm, amma herhalde elə ərazi uzanmır ki, elə odur da. İndi xanlıqlar olub, yəni məsəl üçün, məsələlər olub. Amma hər halda, yəni ki, Moskva deyil də. Yəni, mən neyi demək istəyirəm? Balacadır. Bəli, deməli, onu Türkiyədə çox möhtəbər bir tədbirdə tanınan, dünyaca tanınan bir alimin
çıxışı oldu. O, Azərbaycan haqqında söhbət düşdü. O bu sözləri o dedi ki, Azərbaycan xalqı çox ədiblər yetirib dünyaya, çox incilər bəxş eləyib. Amma dedi, heç bir inci bəxş eləməyəydi. Heç də heç bir şey inci bəxş eləməyəydi. Yeganə bir dənə Mirzə Ələkbər Sabir bəsdir. Ki bu xalq dünya durduqca dedi, hörmət sahibi olan bir xalq olacaqdır dedi. Tək o Mirzə Ələkbər Sabirə görə. Həqiqətən çox dahi insandır. Mən çox təəssüf edirəm ki, Mirzə Ələkbər Sabirin olduğu qədər bizim bir çoxlarımız dərk eləyə bilmir. Bizə orta məktəbdə biz nədəndir? Çox böyük insandır. Orta məktəbdə bizə Mirzə Ələkbər Sabirin ancaq satirik şeylərini göstərir. Və türkülər deyirdilər ki, elə odur da, türkülər deyirdilər ki, bu insan hələ də çox təəssüf edirik ki, hələ də gündəmdədir, hələ də aktualdır. Bilirsiniz ki, Türkiyənin bölgələr var ki, orada yenə də uşaqları, qız uşaqlarını zorla ərə verirlər, oxutmurlar qız uşaqlarını. Problem var müsəlman ölkələrinin hamısında, o cümlədən Türkiyədə. Və adam, məsələn, statlar gətirdi, deyirdi ki, ilahi, dövləti qazilər idarə edən, qazilər, ondan sonra, nə bilim, o fanat dinçilərin idarə etdiyi, onların hegemonluq etdiyi bir dövrdə sən çıx xalqın qarşısına denən ki, mən oxutmuram, əl çəkin, eyləməyə dəngəsər, oxutmuram, əl çəkin, başda onlara üsyan eləməyə, ondan sonra, ümumiyyətlə, o zamanın çirkinliklərini, eybəcərliklərini qorxmadan, o adamların üzünə deyən bir insan olmaq, bu balaca bir iş deyil yəni. Kiçik qızları yaşlı adamlara verilməsi. Bəli, yaxşı adamlara, qorxuram, amandı dostu, əldarı yamandı, cacanan qoyma gəldi, məsələn. Yəni, bütün bunları bu adam qorxmadan və təbii ki, O illərdən bu yana, necə o vaxtlardan yazıldı, sanki elə bil ki, indi də yəni çox təəssüf edir. Şairin böyülüyordu da, əsr şairin böyülüyordu. Ona görə, yəni bu Şamaxı cəmatının o ziyalılıq, ondan sonra o, nətər deyərlər, o böyük ürəyə sahib olmaq, ondan sonra, bax belə əməli sali işlər görmək, yəni ki, o var bu cəmatın canında, qanında. Siz də bax, mən belə hesab edirəm ki, o dəyərli ziyalılardan birisiniz ki, baxmayaraq ki, sizin o qədər gücünüz yox idi, afisiyan, xoray paylayan işləyən bir insan öz qazandığı pul hesabına belə komanda yaradıb, Respublika çempionu olmaq, o dərəcəyə qədər gətirmək də SSR-i, hə. Demək ki, yığma komandalar arasında yarışmaya qədər onları aparat çıxartmaq, bu böyük bir işdir. Ona görə Vaqif dayı, sizə Allahdan can sağlıq arzu edirik. Ömür versin. Bizə də çox xoş oldu ki, sizin kimi ziyalı bizim verilişimizdədir. Siz deyirsiniz ki, mən sizə fanatlıq edirəm, 20 ildir sizi izləyirəm. Bu mənim üçün çox xoşdur. Və bu gündən mən də sizin fanatınızam, Vaqif dayı. Allah köməyə olsun. Sizə Allah ömür versin. Allah sizə ömür versin. Çox xoş oldu. Hamınıza can sağlıq edirəm. Elgiz müəllim, mənim açıq deyirəm, bir günləri ən xoşbəxt dəqiqələrimdir. Ən xoşbəxt. Bax, gözəl aktrisiya ilə üzbəyüz oturmuşam. Çox sağ olun. Bax, o xanım həməşə televiziyada... Ona kim üzbəyüz oturdu xoşbəxt? İnanın mənə. Mən söz tapdıram mənə. İnanın, həyatda ən xoşbəxt adam. Çox sağ olun. Bizim köylü vaxtımız varsa, bizim sənətkar Akşin bir qəşək... Hə, qəşər bir şey oxu, o kişinin də qəlbi fərəhlənsin. Allah var, iftar yada can sağlar. Daha doğrusu, ifa eləyin. Təşəkkürlər. Çox sağ olun. Çox gözəl. Ki, futbol komandası yaradıb, ondan xoşbəxtçilik tapıb. Bəli. Bu, gəlib bura çıxıb, ürək sözlərini deyə bilir, ondan xoşbəxtçilik tapıb. Mən də sizə alıq istəyirəm ki. Bəs bu günləri görsünüz necə vurguladı Vaqif dayı, dedi ki, mən, bax, bu dəqiqələr mənim üçün deyil, ən xoşbəxt dəqiqələrdir. Biz deyirəm də. Belə xoşbəxt dəqiqələrin sayı çox olsun həyatınızda, inşallah. Amin. Allah canını saxlasın. Bir günləri Pütöy Azərbaycan mənim gözəl qardaşım, ekspert söylədi. Mən deyim, dünyanı gəzmək, zəbd eləmək yaxşıdır. Şəriyyətdə ən gözəl analar 40 yaşından sonra daha da gözəl olur Azərbaycan qadını. Can! Mümkün də, buranın bütün analiz eləmişik, hamısını analiz eləmişik. Mənim təhsilim olub xoray paylayan işləmişəm, amma hər şeyi görmüşəm. Türkiyədən qonaq qəbul eləmişəm, deməli, Sovet hükümətinin devrində turistlər gəlir. Uşaq yıxılır, ana deyir ki,
çocuğa kömək eləm. Siz inanın mənə, o çocuğa kömək eləməkdən ötürü çox çalışırsan ki, elə kömək eləyərsən ki, diqqət mərkəzində olmayasan. Çox dəhşətli, hər şey nəzarətdə olan bir şeydir. Yəni, Zeynəb xanlar ona deyir ki, nə qulluğum var, sənə kömək eləyim. Deyim, Zeynəb bacı, heç nə, mən göndəriblər ki, sənə xidmət eləyim. Deyir ki, əri də həyətdə maşın sürürdü. Səlim, Allah rəhmət eləsin. Hə, dedim ki, Zeynəb xanımdan çox xahiş edirəm, bu ehtiyac yoxdur. İnanın mənə, mənə bir kəlmə söz deyib. Deyir ki, ən qocala bilsən, nənə axtararsan. Mən çaqqalsam, sən qocala bilsən, nənə axtararsan. Siz inanın mənə, mən nənəmin önündə yaşayıram. Amma həyatın ən xoşbəxt adamı. Ailəniz yoxdur sizin? Ailəniz yoxdur? Ailəm var, gözəl evlatlarım var. Ay, maşallah. İki nəvəm Türkiyədə təhsil alır, bir nəvəm İqtisadiyyat Universitetini qutarıb, bir nəvəm müharibə veteranıdır. Deməli, Elgin müəllim, hesabat verirəm sənə. Mənim ailəm yüksək səviyyədə. Yüksək səviyyədə mənim ailəm. Burada oturan bütün insanlara da qapım açıqdır. Qapım açıqdır. Çünki bilirsiniz nəsərdir. Həyat başqa şeydir. Bizim demək, Arzu Vahidoğlu, Bakı Sit Hospital Ürək Damar Cərrəsi Şöbəsinin rəhbəri Arzu Vahidoğlu verilişimizdədir. Bir daha salamlayırıq Arzu bəyi. Çoxlu sayda vətəndaşdan müraciət edir. Arzu bəyə çox insan müraciət edir. Çünki nəyə görə? Ona görə ki, Bakı Sit Hospitalın Ürək Damar Cərrəsi Şöbəsi çox yüksək səviyyədə xalqa xidmət göstərir, məsələlərlə bağlı. Əsas varikoz xəstəliklə bağlı orada mücadilə olunur. Varikoz bilirsiniz, ən çox oturaq iş rejimində çalışan insanlarda görünən bir xəstəlikdir. Bu xəstəlik estetik baxımdan da insanları narahat edir. İndi ağrılar filan bir tərəfə xəstəliyin estetik baxımdan da xüsusilə qadınlarda diskomfort yaradır. Və zamanında bu məsələdən can qurtarmaq lazımdır. Çünki illər keçdikcə vəziyyət daha da pisləşir, damarlar daha çox şəkildə görünməyə başlayır və təbii ki, ürək çox ciddi burada zədələmə bilər. Ürəyə yük düşür və mütləq həkimə müraciət etmək lazımdır, mütəxəssislərə müraciət etmək lazımdır. Bakı Sit Hospitalının Ürək Damar Cərrəsi Şöbəsi müdiri Arzu Vahidoğlu, komanda. Demək, mücadilə edir bu xəstəliklə. Elədir. Və bizim demək, bir daha diqqətə çatdırmaq istəyirik ki, komanda ilə birlikdə demək, Arzu bəy, bunlar olacaqlar inşallah. Gətirin tablonu ekranlara, biz nümayiş etdirək. Ağdaş şəhərində olacaqlar 7 iyunda, Aynur Diagnostika Mərkəzində. Gəncə şəhərində olacaqlar 8-9 iyunda, Şans Tibb Mərkəzində. Naxçıvanda 21-22-23 iyunda Naxçıvan Şəfa Özəl Tibb Mərkəzi demək, orada demək, qəbullar həyata keçirəcəklər. 14-15 iyun Goranboy, 14-15 iyun Goranboy Midlife Klinikasında qəbullar həyata keçiriləcək dostlar. Bax, bizim demək, pasiyentlərin vəziyyətləri sizin diqqətinizə çatdırılıb. Bunlar hamısı bizim pasiyentlər olub, sonra gəlib öz təşəkkürlərini verilişdə bildiriblər. Siz də bu şəkildə yüksək səviyyədə qansız, kəsiksiz, heç bir ağrı hiss etmədən bu əməliyyatları həyata keçirmək istəyirsinizsə, Arzu bəy və onun rəhbərliyi etdiyi Bakı Sit Hospitalının Ürək Damar Cərrəhiyyə Şöbəsində müraciət edə bilərsiniz. Telefonları diqqətinizə çatdırırıq, yazın telefonları 050-742-22-33 050-742-22-33 Telefonunuzdan da çəkin zəhmət olmasa, şəkil ki, telefonunuzda qalsın. Arzu bəy, əlaqəniz var? Çox sağ olsun hər şey üçün, yox. Yaxşı ki, varsınız. Allah sizi var eləsin, çox sağ olun. Nə yaxşı ki, biz birlikdəyik. Və dostlar, Zülfiyə Muradova, 28 ildən çox iş stajına sahib olan təbii doğuş, qeysəriyyə, sonsuzluğu müalicəsi, riskli hamiləliklərin təqibi, ümumilikdə bütün növ ginekoloji əməliyyat və müalicələri uğurla həyata keçirən Kraton Klinikasının cərrah mama ginekologu Zülfiyə Muradova. Zülfiyə xanım ölkəmizdə çox məşhur. Həkimdir, ginekologdur və maşallah, gəlin siz, artıq 4-cü dəfədir biz sizinlə bağlı həkimə müraciət edirik. Çox ümid edirəm ki, bu sonuncu olar. Mikrofonu verin. Buyurun, necəsiniz? Bizə güvənirsiniz. Çox sağ olun. Buyurun, eşidirik sizi.
müraciətiniz nədən ibarətdir? Sındırarsınız bunu. Buyurun. Bu da ehtiyatlı olur. Bu da hamıdan içine. Büyüdü. Hərdən 50 yaşı var. Aha, buyurun. Hə, qadın probleminiz var, xəstəliyiniz var. Neçə ildir bu xəstəliyinə əziyyət çəkirsiniz? Təzə yaranıb. Aha, və doktorumuza müraciət etmək istəyirsiniz. Bəli. Neçə yaşınız var? 63. 63 yaşı var. Üzünüzü çevirin ekrana. Problem nədir? Ekran tərəf oyalım, kameranı çevirin. Aha. Onda qəbula gələr. Qəbula gələr siz inşallah, müayinə edərik sizi. Oğlunuzu evləndirə bildiniz? Oğlum üstə girib, hələ bir çıxırsa. Neçə? Atəzdən üstə bir də girdi. İkinci üniversitede girdi. Fakültesini değişti, sağ ol. Evlenmir. Evlenmir daha. Ne kadar diyelim evlenmir. Sabah da ad günü doğum. Gör neçeyin dayam ola. Uşağın başında saç da kalmadı. Nüyünüm evlensin daha. Sen de yadımda kalın. Ha, demek kabul edirik sizi. Ha, inşallah. Size ameliyat edir. Yani ne lazımsa doktor hep geçirir. İnşallah. Bir yaxşı kız tap sen Allah. Qolmuna qonşundan gör. Evləri var, hər şeylər var, işi var oğlanın. Bu uşaq niyə evlənmir bu oğlan? Özdə qədər savadlı oğlandır. Oxuya-oxuya gedir. Hə? Oxuya-oxuya gedir. Oxuya-oxuya da gedir, hə? Belə düşünürsən? Akşer. Siz evlənmirsiniz, ona görə elə deyirsiniz. Deyirəm, ağıllı adam da evlənib. Evlənməyir. Evlənməyir, başlayır. Təsəzir, təsəzir. Evlənməyir. Akşer, neçə uşağın var? Allah saxlasın. Demək, dostlar, çox üzr istəyirəm. Bizim dəyərli Zülfiyə Muradova. 28 ildir, demək bu işlərdən məşğuldur, yəni hansı ginekologiya sahəsindən məşğuldur. Onun anası da çox dəyərli, çox məşhur bilirsiniz, ginekolog olub, ailəlikcə bunlar, ginekologdurlar. Anası Stella xanım, yenə də adını çəkirəm, nə qədər insan yazıb bizə ki, bəs mənim doğma, ana olmağımda onun fəaliyyəti olub, ən ağır xəstələri o rəhmətliyin yanına aparardılar həmişə. Ən ağır adlandı, hə, və onun qızıdır. Bunlar elə bil ki, o ginekoloji qabiliyyətlər bu insanlarda genetik gəlir, qanlarındadır bunların. Ona görə, demək, əsas sahəmiz hansı xəstələri qəbul edirik, doktor? Ən çox sonsuzluqla əlaqəli qəbul edirik. Yuxarı tutun mikrofonu. Sonsuzluqla əlaqəli. Yuxarıdan tutun, altdan tutun. Tuturam, yuxarıdan tutun. Buradan. Aha, bəli. Hə, buyurun. Sonsuzluqla əlaqəli müraciət edə bilərlər. Qadın-kişi sonsuzluğu fərq eləmir. Cütlük ikisi bir yerdə müalicə almalıdırlar. Ən əsas, ən həm kişi, həm qadınlar da qəbul edilir, problem yoxdur. Problem yoxdur. Bəli, bütün yoxlamalar həyata keçirilir, bəli. Diagnoz qoyulur, problem ortaya çıxarılır və sonra... Qeyd eləmək istəyirəm ki, keçən dəfəki verilişdə bu verilişə baxıb Moskvadan gələn xəstəmiz oldu. Mənim anamın xəstəsi idi. Onun dayısının uşağı olmurdu. İki əkiz uşağı müalicədən sonra olmuşdu. İndi xanımın öz qızında, uşağında sonsuzluq olduğuna görə müraciət elədi. Dedi ki, Elgiz müəllimin verilişində gördüm sizi, çox şad oldum. Axtarırdım, eşitmişdim deyirdi, var onun qızı. İstəyirdim, ona da müraciət eləyim ki, qardaşımın ki, sonsuzluğun yoldaşında müalicə eləmişdi. Ona görə istəyirəm, qızımı da siz müalicə eləyəsiniz. Yəni, buradan görüb gələn xəstələrimiz çoxdur. Ay Allah, minnətdarım ona görə. Təbii ki, insanlar yaxşı həkim axtarışındadır. Hamı axtarır ki, mənə yaxşı həkim. Bizim də işimiz, bizim dəyərli doktorlarımızı, bizim dəyərli xalqımızın nümayəndələrinə tanıtmaqdır. Çox xoşdur, ümumiyyətlə, sizin Zülfiyə xanım o qədər peşəkar həkimdir ki, göz yumma biz onun haqqında danışırıq və o qədər ona güvənirik, o qədər, ümumiyyətlə, bütün xəstələri ondan çox razıdır. Ümumiyyətlə, çox insanlar zəng edirlər və yeri gəlmişkən, o Zülfiyə xanımın və onun anasının həyatını xilas etdiyi xanımlar gəlsinlər. Nə olar? Gəlin. Gəlin, öz sözünüzü burada deyin. Zülfiyə xanım buradadır. Deyirəm ki, mənim oğlumun dünyaya gəlməsində ən böyük rol oldu Stella xanımda və bu günlərim o uşağın, maşallah, bu cür olmasında səbəbkar. Stella xanım oldu. Bəli, bəli, Stella xanım oldu. Böyük bir qəza keçirdim və qəzadan sonra o uşağı həyatını xilas elədi. Həyatını heç kəs inanmırdı, heç kəs düşünmürdü ki, o uşaq sağlam dünyaya gələ bilər. Amma çox sağlam, təbii yolundan Stella xanım bir möcüzə yaratdı 22 il bundan öncə. Yəni, hələ indi deyək ki, tibbi tərəfdə genişlənib, elm tərəfdən texnikalar 22 il bundan öncə ölüm ayağında olan bir xəstənin övladını sağlam, təbii doğuşla dünyaya gətirmək heç bir həkimin duxu deyildi. Onu Stella xanım elədi və bu günlərim... Uğur şad olsun. Bizim Allah can sağlığı versin. Sağ olun.
rəhmətə amin. Yəni mənim anamadı. Stella xanım mənim anamın həkimi olub. Ananızın həkimi olub. Anamın həkimi olub. Və dostlar, demək, Kraton klinikası, Kraton yeni açılan klinikadır. Bax ekranlarınızda görürsünüz. Tbilisi prospektində yerləşir. Bilirsiniz, bax düz onun yanında binanın altında çox rahat yerdədir. Çox bizim aksiyalar da orada olur. Xəstəxana mükəmməldir. Laboratoriyası bax görürsünüz. Yüksək səviyyədə orada xidmət göstərilir. Həm kişi, həm qadın sonsuzluğuna bağlı mücadilə edirlər. Bax görürsünüz. Yəni bu məsələləri ortaya çıxarmaq üçün problemləri xəstəxanada hər şey var. Ən son model cihazlar orada. Demək sizin xidmətinizdədir. Zülfiyə xanım da başda olmaqla. Doktorun yazın nömrəsini 050 313 8203 050 313 8203 Əsas həkim mükəmməl. Bəli, əsas həkim. Həkim mükəmməl olanda o texnikanı işlətmək də rahat olacaq. O xəstələri qəbul etmək, onları yola salmaq. Əsas həkim mükəmməldir. Bu buradan gözəl bir mahnı gəlsin. Çox gözəl. Əslində bizdə bu qrup şəkilləri, qızım bayaqda Rüfət soruşur ki, qız, o biri qızı neynədir? Deyirəm ki, pasportunun vaxtı qutarıb. Bugün rayonda qohumlarının toyudu, xahiş elə çora getməyə. Hansı rayonda? Bərdəyə getdi deyəsən. Qız rayonda qalır? Yox. Orada tanışlarının, qohumlarının toyudu. Dedi, onlar mən gedim ora. Ona görə yoxsa bir yerdə çıxırıq. Qeydiyyat orada. Hə, zarafat eləyir. Yaxınlarda da Moskvaya toyumuz vardı. Dedim pasportlara atın. Bunun pasportunun vaxtı qutarmışdı. Təzədən vermişik. Tez pasportlar düzəlsin. Hə, ona görə indi bir söz olanda deyirəm ki, o qədər zarafat eləmişsiniz, axırda başınıza gəldi də. Başımıza gəldi. Hə. Mikrofon ver zəhmət olmasa Qumral. Mikrofon deyə orada görüşdüm. Bu indi bu müğəllif fəaliyyətinə başlamısan. Dolanışıq falan var canım. Pul qazana bilirsən. Şükür Allah, bəli, biz bəy var. Əlbəttə ki var. Yaxşıdır, çox şükür. Soylara mən özüm gelirsin. Də yəni çalışıram, qazanıram. Yoldaşım da qazanır. Yəni mən bizə görə bəsdir. Yəni çox da gözümüz toya. Yoxdur. Toya gedirsiniz yoxsa proqramlarda oxuyursunuz? Məclislər də olur, bəli, toylar da olur. Mən yarım saatlıq, bir saatlıq belə proqram kimi gedirəm. Deyirəm nə qədər oxuyan var. Atolo. O gün bir dənə restoranda ad günü idi. Bir 10-15 nəfərə yaxın müğəmmə. Mən onların heç birini tanımıram. Elə deyil, onu tanımasan yaxşıdır. Valla illələr var ki, elə tanımasan yaxşıdır. Sonra maraqlandım ki, bunlar nətər olur, qanarar filan. İnsan jurnalistliyi qoyuram bir tərəfə. Dedilər ki, hərəsində 30 manat, 40 manat pul verir. Hər kəs evini şey aparır da, nə olar ki? Musiqi, oxuyan, hara gedirsən? Ucuz gedənlər çoxdur deyə. Mikrofonla danış. Siz bəyəm oxuyan, qabaq oxumurdunuz. Necə oxuyan, səndən yaxşı oxuyan var. Məmnun deyilsiniz oxumağınızdan. Deyirdim ki, o şeirimi deyim, oturum yerimdə, əl çəkmədi ki, yox, ey. Amma siz yaxşı oxuyursunuz. Qeyri-adi səsi var, bəli, bəli, çox gözəl. Mən sizə deyim, mən sözü üzə deyən adamam. Deyir, canım canımdır, hə, mən sözü üzə deyən adamam. Çünki deməyəndə sonra narahat oluram. Birinci vicdanım mənə nətər deyə, əziyyət verir. Ki, yəni olmayan şeyi necə sən yaxşı deyə bilərsən. Ona görə də deyirəm ki, vicdanım mənə əziyyət verincə niyə sözümü deyim. Hə, bəyəndim, bəyənmədim. Kim nə fikirləşsin. Niyə mən yalandan danışım ki? Amma sizin, məsələn, mən oxumağınızı görəndə sözün düzü gördüm mikrofonun əlinizdə narahat oldum ki, vay vay. O pis deyildi. Yaxşı oxuyursun. Valla, çox təşəkkür edirəm hər ikinizə, hər birinizə. Mən ümumiyyətlə oxumaq fikrim qəti yox idi. Çünki həm aparıcılıq eləyirdim el şənliklərində, həm də indi şairə kimi efirə çıxırdım. Amma sürünürdüm də. Biri var, məsələn, cırmaqlamaq, biri var, sürünə-sürünə gəlirdim. Yəni, mənim çox təşəkkür edirəm sənə. Şeir deməklə, amma istədiyiniz effekti ala bilmirdim. Ala bilmirdim. O vaxtlarımda, məsələn, efirə təzə-təzə çıxanda sən də mən əlimdən tutub çox dəstək olmuşsan. Amma mənim üçün Akşin bəyin yeri tamamilə başqadır. Yəni, ömrümün sonuna qədər adama minnətdarı olsam yenə azdır. Çünki bir var iməkliyə gələsən, bir var adam sənin əlindən tuta addım-addım. Mən sən bir söz deyim Akşin, bu qız itirən qız deyil. Yox, itirmək olmaz. Bax, heç mənim özümün yadımdan çıxmışdı. O vaxt sər-sər verilişində, hə, məsələn, olduğu şərait yaratıq da təzə-təzə çıxırdı. Təzə-təzə çıxırdı. Qınayaqdı yazanda təzə-təzə gedirdi.
Hə, mən müraciət elədim, dedim ona deməkdir, sevə-sevə. Baxdım, gördüm ki, xarici görünüşü çox qəşəng, danışı qabiliyyəti var, şeylər də pis deyil. Niyə də olmasın ki? Fatımə Vəfanı kəşf elədim. Hə, amma o, gör, üstünün neçə keç, mənim yadımdan çıxmışdır. Yenə də görürsünüz ki, bir dəfə də tədbirdə siz haqqda danışdınız. Aparıcı idiniz, tədbir, mən də qonaq gəlmişdim orada. Siz orada çıxış elədiniz. Hə, ona görə, yəni deyim, onu demək istəyirəm ki, itirən qız deyil. Ona görə yox. Ya sadəcə amma elələri var ki, elə itirir. Olur, elə çoxdur. Elə itirənlər var. Çörəyi sizin üstündə olanlar, yaxşılığı başa düşməyənlər. Bir nəfər demək o şəkildə biz o vaxtda ona dəstək olduq. Nəsə üstündən uzun müddət keçdi. Elə belə indi tanınan bir müğənnidir. Deyir ki, bir balaca bir məclis var. O da ordadır. Mən də burdayam. Orada başqa bir adam bunu yada saldı. Mən Quran haqqı işte, yəni xasiyyətimdə, xarakterimdə elə bir şey yoxdur. Adam dedi ki, mən səni İlgizin verilişində gördüm ilk dəfə. Səni o çıxardım, mən səni orada tanıdım. Qayıdıb nəticə yaxşıdır. And olsun Allaha. Qayıdıb belə deyir, deyir ki, hə, İlgiz məni çağırıb reyting qazanırdı da. Aa. Aa, mən də belə qaldım. Belə qaldım. Elgiz deyir, məni çağırdı, reyting qazar. Demək, heç kimin tanımadığı, heç kimə lazım olmayan birisi. Sən, bir sənə vaxt dayırıb. Elgizin reyting yazı sənə kömək eləmək amacından götürəsən, mən cəmatın içində deyəsən ki, hə, məni çağırdı, reyting qazanırdın da. Heç də demədim. Bilirsən niyə görə? Mən başa düşdüm ki, bu çox abırsız insandır. Deyir, heç vaxt abırsızda ağız-bağız vermək olmaz. Çünki düşərsən. Deyir o insandan qorx ki, Elgiz. Heç də demədim. Deyir o insandan qorx ki, onun itirəcək heç bir şey olmasın. Yəni, ümumiyyətlə bu həyatda hamı bir-birinə kömək eləyə, dəstək. Əlbəttə, ay qurban olun, bizə də kimsə dəstək olur da. Bütün normal həyatda da. Hər bir insanın bir qoruyucu ondan sonra ona əl uzadan, ona dəstək olan bir mələyə olur. Elə bir Allah onu göndərir. Bax, xüsusi göndər Allah sənin üçün. Bax, bu adam sənə kömək edəcək. Bəli, vasitəçi olur. Vasitəçi, ay salam. İnsan pis günlərin yadından çıxarır, ancaq pis gündə ona kömək edənləri yaddan çıxarır. Ha, ay salam. Amma çıxardanlar olur. O insandır. Nə qədər adama zəng elədim, neçə nəfər adama zəng elədim. Mən ümumiyyətlə bu işə sıfırdan başladım. Və birdən-birə oturdum, belə elədim. Mən indi hər şeyi sıfırdan necə başlayacam, necə ayaqlarımın üstə duracam? Yenə elə bir ki, insan oradan gəlib düşəsəm dibə və onu qalxmağı bacarmaq düzdür. Psixoloji sarsıntı keçirdim, depresiya düşdüm, həkimlərə düşdüm, amma çıxdım. Burada hamımız dibi görüb gəldim, düşmüş yolu. Dibi gördüm, çıxdım və neçə nəfərə zəng elədim. Heç kim təmənnasız mənə kömək eləmədi. Qadın kişi təmənnalığından danışır, amma heç kim mənə təmənnasız heç nə eləmədi. Bir kəlmə Akşin bəyə yığdım, dedim ki, verilişdə görmüşdü, rastlaşmışdıq. Özə verilişə çıxanda o qədər həyacandan əsim-əsim əsirdim, həyacan keçirdirdim. Dedim ki, zəng elədim, dedim mənə bir balaca kömək eləmək lazımdır. Qayıt ki, ay vəfa, mən sənə bir dəfə kömək elədim, xahiş elədim, kimsə kim çıxartdı. İki dəfə hansısa dostumdan xahiş elədim, o da verilişdə. Axı, elə bir şey qurmaq lazımdır ki, sən çörək qazana biləsən. Sənə bir, mən də bilim ki, bir dəstək durdum, bir kömək elədim. Sağ olsun, elə belə qrupumuz yarandı, toylarımız yarandı, baxdıq ki... Dedim, mənim öz qrupla toylarım var idi, çox idi toylarım. Aparıcı da həmişə bizdə müğənni, adlinin aparıcı görürdüm. Bir dəfə dedim, qoy, gəl bir dəfə toya, mən baxım. Toya da gələndə əsirdi, narahat. Mən dedim, arxada elə durmuşam, dedim, narahat olma. Əla, gözəl, nə gözəl, bu yavaş-yavaş, belə-belə bir toy, iki toy. Sonra yavaş-yavaş yeni musiqilər yaratdıq, dedim, qrupu düzəldək artıq efirə. Yavaş-yavaş başlayaq. Xınayaqlar edirsiniz, xınayaqda edirsiniz. Yox, toylar dəs. Başını bıraxmışsan. Daha deyəsən, xına eləyən olur yenə. Olur. Niyə olmur, eləyək? Xına eləyən olur, çağırırlar səni. Toy olur ki. Mən getməmişəm, yox, yalan deyirəm. Hamı ağlayır. Toy yoxdur. Müğənilər yenə. Hansına toylar. Anca bu xırda banketlər olmasa da. İndi oğlan qız toy bir yerdə olur axı. Qabaq ayrı-ayrı eləyirdilər. Bu dəqiqə bilirsiniz, ən çox pul haradadır və harada məclislər olur. Dediyi xırda məclislər. Bax, o kabinetlərdədir. Əvvəl evdə saat 6 olurdu. Bəli, kabinetlərdə elə gözəl məclislər var ki, sizə deyim ki, şov proqram da yalan qalır, toy da oyanda yalan qalır. Kalitli orada olur. Olan pullar heç yerdə yoxdur. Yaxşı. Bu günləri odur da, mövzu odur. Artıq aktual olaraq orada qazanırlar. Umurak,
sən gelirsən kabinetlərə. Kabinetlər deyəndə ki, müəllim, niyə elə sual verdiniz ki, Eqiz bəy? Yox, sən gelirsən, mən də sual... Mən bilmirəm, sən... Niyə getmirik ki, elə Rüfətlə də biz olmuşuq neçə dəfə? Bəli bir iş adamlarıdır, onlar əhali içində belə sığınla oturmağa, bəli, bizi çağırırlar. Baş üstə. Biz gedirik, mama gedirik. Gedim, mən eşiyə izad deyim, 5-dən 10-dan mən də qazım. Belə geçin, sağ olsunlar, yəni hörmətimizi eləyirlər ki... İnsan, bax, mən səhə bir söz deyim. İndi kabinet dedi, bəzi adamlar başlayacaqlar, onu yoracaqlar, yozacaqlar. Çörək qazanmaq üçün... Banket deyil, sadəcə us kimi deyiləri. Bax, necə olur, mən deyim də kabinet. İndi o kabinet dedi, mən də zarafat edirəm. O kabinet nədir? Kabinetdə, məsələn, maraq dairəsi eyni olan, nə bilim, bir dostlar, bank işçiləridir, tak ki. Bir 8 nəfərdilər, yığışırlar. İstəmir ki, onlar heç kim görsün. Yox, görməkdən əşinə alaqası. Bəli. Onlar oturlar, məclis təşkil edirlər, müğənilər gəlir. Məhdud saydır. Məsələn, bir var 500 nəfərin qarşısına çıxış eləyəsən, bir də var ki, 8-10 nəfər insandır. İstədiyim müğənilər deyil, meyxan açıq. Həyat yoldaşlarını da gətirirlər, elə də olur. Adamlar oynamaq istəyir, utanırlar. Hə, oynamaq istəyirlər, məsələn, gözlər üzərdə. Adam var ki, ailəsini oturmaq, onu demək istəyir. Yox, yox. Adam var ki, adamların olsa olasın. Bahalı restoranların elə kabinetləridir də, yəni adları çəkmirəm. Və olur ki, bağlarda, böyük bağlarda. Keçmişdə pis baxardılar. Bir dəfə... Valla, mənim düşüncəmdə, bəlkə də çox üzr istəyirəm fikrimi deyim, amma bu mənim şəxsi düşüncəmdir. Mənə də zəng gəlir, məsələn, şairə kimi də, mən getmirəm. Niyə getmirəm? Orasında kabinet mədə, xırda falan. Niyə sabah mən kabinetdə ad günü elədim, 20 nəfər dostumla. Niyə getmirəm? Mən getmirəm, qoy deyim, niyə getmirəm? Məsələn, elə məclisə gedərəm ki, orada ad günüdürsə, tar, kamand, hansısa bir sənətkar. Ad günüdür, mənim xoş günüdür. Belə maşın almışam, dostlarımı çağırmışam, deyəm zəfə, gəlin. İndi qulaq asın. Bax, qara yerlərə yozma. Yozmuram, indi mən fikrimi deyirəm, mən şəxsi fikrimi deyirəm, qurban olum sənə. Mən özümdən danışıram, mən bir oğlum var, oğul anasıyam, düzdür. Mənim oğlum böyür, mən demirəm ki, acından da ölmürəm, imkanlı da deyiləm. Amma mənim bugün dolanışığım var və mən toyla qazanmaq istəyirəm. Mənim səhər oğlum, niyə deyilsin, filan kəs, sənin o anan gəlib mənim stolumda oturur, mən onu qəbul edirəm. Stol basın, axan, axan. Axan, siz onu elə yozdunuz ki, cəma deyəcək bu nə? Mən öz yoldaşımdan getdiyim məclisdir. Ayxanən. Onu da toyda oxuduruz, banketdə oxuduruz. Eyni şeydir. Dəvət eləmir, rəyəst olduruz. Eğer siz oxumağa geçsinizsə, siz bizə niyə deyə bilərsiniz? Siz deyə bilərsiniz ki, qadın olmayan məclisə geçin. Dilən onda qadın olmayan məclisə geçin. İçki məclisi olur, içilir. Ama orada qadınlar da olur, xanımlar da olur. Eyni şeydir, qadın oldu olmadı. Qadın oldu olmadı. İnsanlar yüksək cəmiyyətin nümayəndələri. Mən sizə bir söz deyim, qadının namusu olsun. Geçsin bir parça çörəyin qazını, laf belə 5 kişinin qabağında, o gün əgər sənət adamı da mürəyindirsə. Valla, o içki məclisi, o qadın əgər namusu yoxdursa, onu sandığın içində də saxla, qapısını da kıfırla. O yenə də bildiyini eləyəcək. Əsas insanın özündən asılıdır. Yox, bəy, elə məclislər var ki, sırf səni oxumaq üçün yox, valla fanatlığı eləyir. Hə, o da ola bilər. Süfrəsində görə qonaq da çağırır. Mən sizi inandıram, Beyciz bəy, and içmək efirdir, bu da and. Mən elə insanlar var ki, zəng Gəl filan yerə, gedirəm otururam, nə meyxan deyirəm, nə mahnı oxuram, nə şey deyirəm. Otururlar, nərdə oynayırlar, zədə deyirlər, arada deyirlər ki, hay sənət gəl, filan gedirəm söhbət edəm, zədə deyirəm. Rüfət, qadın məclislərində gedirsən, əlbəttə. Gedib neynirsən orada qadın məclislərində? Oxumağı gedirəm, şehir deyirəm. Mən o qədə xanımları görürüm. Çünki bir-iki video görmüşdür, qəşəyə fanatlar qoşdur, qəşəyə oynayırdı. Harusa bir yüzdən çox xanım idi, sonra bir nəfər yazıb ki, bu nədir, bunlar oynayır burada, sən girəmişəm, deyirəm ki, bu taksi şoförü, taksi sürücüsü, minənə deyir ki, salam iləkim, sən nə işin sahibisən, harada qalsan, keçmişin nə olub, gələcəyin nə olub, ya çörəkçədən soruşur ki, qırda bu çörəyi alsana, sən kimsən? Arda qalsan, aton kimdir, anı? Mənim neyimə lazım, kimdir, nəçidir? Mənim işim mahnı oxumaqdır, meyxan deməkdir. Mən ondan qazanıram, bəli. Gedirəm orada, o çərçivədə. Mən bundan qardaşlıq eləmirəm, qız verib qız alaram. Yox, ondan da əlavə, Rüfət, söz və qüvvət. Güya ki, biz toyları oxuyanda belə pis çıxmasın, evliyələri. Bilirik ki, kim hansı iş sahibidir. Və ya hansı yuvan quşudur. Mədəni dedin, üçtəxli var. Gələk elə şeylər fikirləşsin, evdən bayra çıxmırsan. Rəfa, nəsə çıxışın biraz düzü şey olmadı. Mən özümdən danışıram. Yox, mən şəxsi fikirəm. Mən şəxsi fikirəm. Mən şəxsi eləyə bilməliyəm. 10 nəfər, 15 nəfər oturan kişi içki məclisində, kabinet məclisində mən elə getmirəm. Sənətkar adam özünə qiymət verməlidir. Açıldı söz.
biz də görürük, mən saz ifaçıyam, mən həmişə bax, hər kəs də bilir ki... Ay xanım, başınıza dönərəm. Qardaşım, elə sənətkarlar olub ki, sən məndən də yaxşı bilsin. O qapalı məclislərdə xalq artistlərinə can olur. Olsun, mən demirəm, söhbət o qapalılıqdan getmir. Balaca yer ola bilir. Xanım, xanım, necə düzsətlərəm? Uşaqın gözəl bir sözü var. İlhanə xanımdan getmişəm. Deyirlər ki, qajda dumir pa meri svayə isporçunisti. Yəni, hər kəs necə qəbul edirsə, o cürdə düşünür. Yox, xanım fikrini düzsətlərəm. Aksin, deyək ki, kabinetdə sən... Bir dəqiqə, bir dəqiqə. Ay, qardaş, demirəm, bir... Aksin, deyək ki, kabinetdə sən yaxşı pul təkimizə gəb çalmayacaqsan. Kabinet, bir dəqiqə o izah... Sən çalmayacaqsan, bir anda. İzah eləyim mən sizə. Mən sizə izah eləyim bu. Kabinetdən söhbək etmirəm, o kabinet başqarışdır. Kabinet idarədə olur. Mən də kabinet deyirəm. Banket zallarıdır. Banket zallı deyirəm. 20 nəfərli banket... Yox, həmsi banket... Yox, yox, restoran kabinet olur. Banket zallı böyük olur. Banket zallı... Hələ kabinetdir. 20 nəfər... 10 nəfər, 8 nəfər. 10 nəfərli... 8 nəfər. 10 nəfərli yer artıq banket sayılır. Olur, niyə olmur ki? Biz bu yaxınlarda elə qrupla... 15 nəfər olardı. Balaca bir banket, amma orada musiqi... Bəli. Satır, o başqadır. Elə yedə, amma elə gəlim stolda oturum, zat, o elə şey. Yox, biz elə danışmırıq, biz deyirik ki, qumrusun da bu yaxınlarda ad günü olmuşam, 25 nəfərli. Qumra görə nə deyir qumra? Qumra əsəbləşdi. Mən ürəyim sıxıldı, bir dənə söz dedik. Buyurun. Deyirik ki, bax, biz yaxşı bilirik, çünki niyə? Bu günləri, baxın, və tanınmış bilirik də, artıq neçə nəfərlər də var ki, yeni xanımlar oxuyan, onlar hamısı bugün, kabinetə pis baxmaq lazım deyil. Bugün bəhqədən, yəni, bahalı restoranların hamısının kabinetləri var və adlarlandır. Və onlar depozitləndir, ki, ora çox adam girə bilmir. Orada bəlli bir iş adamları oturur, bəli, kabinetdir və uski kuruq deyilər də buna rusca, yəni, qısa. Bizi də çağırırlar, sevdiyi müğənnini, meyxanaçını. Orada da biz də hörmətlə oturmuşuq, sırayla, kim istəsələr, tutaq ki, Rüfət bəy meyxana desin, mən durum, öz ifalarımı edim. O başqa şey, mən onu demirəm. Biz bunu deyirik, başqa burada pis nə var ki, mən dedim ki, qoy bir də təkrar edeyim, mən onu demirəm. Qısaradan sonra deyərsən, söz istəyəm, qısaram. İndi bu məsələ ilə bağlı. Hə, maraqlıdır. Demək, bu arada Sevdə xanımla söhbət düşmüşkən, mən sizə bildirmək istəyirəm ki, mən bunu çox böyük, nətər deyərlə, sevinç hissi ilə bildirmək istəyirəm ki, bizim ölkəmizdə rehabilitasiya mərkəzləri var. İndi başqalarından xəbərim yoxdur, bilmirəm vəziyyət necədir. Amma ARS rehabilitasiya mərkəzi həqiqətən də çox yüksək səviyyədə bizim xalqımıza xidmət göstərir. Sənət adamların hansını axtarırsan, ARS Rehabilitasiya Mərkəzində taparsan. Ondan sonra özünə baxan insanlar, canın qədrini bilən insanlar, sağlamlığına diqqət edən insanların yeri ARS Rehabilitasiya Mərkəzində. Niyə görə? Çünki orada birinci çox dəyərli mütəxəssislər var. Bu sahənin professoru. Professor nə deməkdir? Artıq bu sahənin üstündə olan insan o professorluğudur. Azərbaycanda qazanmayıb, Rusiyada bir azərbaycanlı, bir naxçıvanlı balasının Rusiyada öz sahəsinin professoruna qədər çıxıb ilərləmək və Rusiyanın ən məşhur insanların həkimi olmaq, bu hər həkimə nəsib olan xoşbəxtlik deyil, yəni ölkədən kənarda. Hal-hazırda Rəşid müəllim, demək, ARS Rehabilitasiya Mərkəzində işləyir, çalışır və onun ətrafında topladığı, baxın, görürsünüz tanınmış insanların orada necə müalicə olunduqlarını sizin diqqətinizə çatdırırlar. Sujetimiz var, Kübra xanımla bağlı. Rəşid doktorun tapışırığı ilə haranı deyir, necə lazımdır, əzələləri qızım elə masaj eləyir. Asta-asta, mən bu əlimdən evdə bu bir əlimə kömək eləyir.
qədər minnətdaram Ares Rehabilitasiya Mərkəzinə. Qurban olmalı, neyinim belədir də, talih belə gətirib ki, mən bu il 3 dəfə yıxılmışam. İkisində bunlar mənə, birində iki yeriyə bilmədim, sənin yanında oldum. Valla gəldim, bunlar məni yeritdilər. Elə bir günə ki, gözə gəlirəm, bilmirəm nədir. Allah bütün xəstələrə şəfa versin içində də mənə. Və orada çox bizim tanınmışlar hal-hazırda müalicə olunur. İndi yeri gələndə biz bu insanların sözlərini sindikası çatıracaq. Qorxmaz Əli hal-hazırda oradadır. Məlumat vermək istəmirəm. Qorxmaz müəllim biraz nətər deyərlər, həssas insandır. İstəmir, çox istəmir ki, məsəl üçün, belə məlumatlar geçsin onun haqqında. Ona görə də özü gələr, danışar. Və Afaq xanım Bəşir qızı, buradan salamlayıram. Allah ona can sağlığı versin, ömrü uzun olsun. Afaq xanım Bəşir qızı da oradadır. Və Kərim, görürsünüz Kərimi, görürsünüz hal-hazırda ekranlarınızda. 6-7 ilə yaxın yatağında ayağını belə tərpədə bilməyən, qolunu belə tərpədə bilməyən insan, onun bütün ayağının arası yara olmuşdu. Niyə ki, çünki ayaq-ayağa o qədər, 6 il nə deməkdir? Baxın, hal-hazırda görün, o reabilitasiya mərkəzində hansı şəkildə, demək, Kərim bəyə tibbi xidmətlər göstərilib və inşallah daha da yaxşı xəbərlər gələcək. İndi keçmişsiniz artıq dərman müalicəsində, yox, doktor? Elgiz bəy, mən hər kəs salamlayıram və sizə hər zaman dediyim kimi minnətdarlığımızı bildiririk. Çünki sizin sayənizdə biz bunları eləyirik, göydə Allah, yerdə siz vasitəçisiniz. Və biz işimizi tam olaraq məsuliyyətlə yerinə yetiririk və doğrudan da bizdə böyük bir komanda var. Siz hər zaman həkimlərin adını çəkirsiniz, amma bugün mən reabilitoloqların, o həmişə mələklər deyirəm, bəli, adlarını deyil, hər birinə təşəkkür edirəm ki, doğrudan da bizim komandamızdadırlar. Çünki biz onları yetişdirmişik və özünüz də bilirsiniz, hər kəs gələndə də bilir. Yəni, orada Amerikadan da mütəxəssislər var, yəni, Avropadan gələn mütəxəssislər var, bəli. Buyurun. Əslində, ən ağır iş bizim reabilitoloqların üzərinə düşür. Çünki 2 saat ərzində həkimin təyinatı ilə müayinədən sonra müalicə yazır və onlar məşğul olurlar. Və özünüz də bilirsiniz ki, yəni bizim klinikaya gələn hər bir kəs nəticəsiz getmir. Nəticə deyəndə biz necə? Yəni gəlir, əlbəttə biz demirik ki, həmən qaçacaq, yaxud nə yiyəcək. Amma mərhələ-mərhələ biz hansı vəziyyətə lazımdırsa o vəziyyətə çatdırıq. Yəni, özümüzdə çox ağır xəstələr var, hansılar ki, məsələn, Kübra xanının özü, yaxud indi Afaq xanım gələndə özü danışacaq, deyiləcəkdir. Bunlar müəyyən əməliyyatdan sonra qollarını qaldıra bilmirlər, işlədə bilmirlər. Yəni, bunlar artıq qollarını qaldırırlar, işlədirlər. Yəni ki, bəli, Ramin özü də belindən nə qədər əziyyət çəkirdi, bəli. Ramin bəy özü, yəni artıq neçənci dəfədir bizə gəlir. Birinci dəfə gəlmişdi, çox yaxşı nəticə olmuşdu. Hətta dostlarını yığıb rəqs eləmiş, söz vermişdi ki, mən sağalsam. Bəli, rəqsi. Ondan sonra, yəni bir il keçdi, yəni vəziyyəti pisləşib, gəlməyib utancısı. Can, demək biz indi hansı xəstələri əsas qəbul edirik? Biz də bütün xəstələri qəbul edirik, çünki bütün xəstələri dedikdə, iflic, bəli, ortopezi, nevroloji, insult keçirənlər, bəli, posttravmatik xəstələrinə, ondan sonra artrit, artroz, bu xəstələri, skolioz, kifoz, lordoz, yəni biz gələn bayramda bizi izləsinlər. Biz yəni endirimlər də eləyəcək, çünki çox izləyənlər var. Biz indiki gəncləri və uşaqlar üçün proqramları hazırıq. İnşallah o proqramları da gələcəkdə açıqlayacaqsa. İnşallah. Bizdəki, məsələ, əməliyyatlar keçirirlər, deyək ki, plastik əməliyyatlar. Bunlardan sonra da reabilitasiya lazımdır və bunlardan əvvəlcə də lazımdır. Çünki çox insanlar, məsələ, Afaq xanım gələndə bizə dedi ki, mənə heç kim deməyibdir ki, məsələ, müəyyən əməliyyatdan sonra reabilitasiya lazımdır. Amma inanın ki, biz sizin bəzi işçilər də var, onlara da demişik, əməliyyatdan sonra mütləq reabilitasiya lazımdır. Ekranda görünən telefon nömrəsini yazın, 099-880-17-88, 099-880-17-88, Ars Reabilitasiya Mərkəzi, Nərmanov metrosu tərəf, Çobanzadə küçəsində, Molla Cümə. Molla Cümə küçəsində yerləşir, rahat yerdədir, yolun kənarında. Zəng eləyin, dəqiq sizə məlumatı lap. Necə bəl, rahat gəlib çatmaq olar, hamısını sevəcəm. Biz ilə izləyənlərə özünüz də bilirsiniz ki, xüsusi hörmət eləyirik və yəqin ki, hamısına
kampaniyada elan edelim. Kampaniyada gelin yararlanın. Yazın nömrəni. Elə indidən zəng edin, yerinizi təyin eləsinlər, gününüzü, saatınızı gəlin. Allah şəfa versin bütün xəstələrimizə. Sevda xanıma da Allah can sağlığı versin. Bütün mərkəzinə. Mən də bayaqdan deyirəm ki, gedəcəm reabilitasiya. Başladı Ürfət ki, sən elə bütün həkimlərə xeyr. Mən seçilmiş həkimlərin yanına gedirəm. Bəli, bəli. Və Rumra. Müdür Rüfət müəllimi də dəvət eləyirik. Rüfət müəllimi sizi də dəvət eləyirik. Gəl, gəl Rüfət müəllim. Hələ orada qaldıq da. Sən dedin ki, mən qızları heç birini kabinetə bıraxmıram. Mən başa düşmürəm. Bu qızlar gedib... Qoymursunuz, rahat satdım. Olar, bax, məsələn, indi bax, buradan durarıq. Bir zəng gələr ki, bir ad günü var. Heç ad günü deyil, yığışmaq istəyirik. Orada musiqiçinin yeri olur. Adənin yeri olur. Hə, masası olur və orada balaca bir səhnə fasonda olur, bir dənə nə qədər alət yerləşə bilir, bir dənə sintizator. Başlayıq, hə, işimizi görək geçsin. Bunlar nağarlar, bunlar mən görürüm. Mən bunları da demirəm, mən hiç görməmişəm də. Ümumiyyətlə, eyni şey deyil. Yox, mən bayaq dedim ki, dostcasına, bizim dostlarımız çoxdur, buradan hər birini salamlayıram, Allah onların can sağlığı versin və çoxsuna elə Rüfət də tanıyır, biz yenə deyirəm, bir məclisə çox olmuşuq, elə də olur, dost kimi, yəni gedirik. Ümumiyyətlə qumuram, mən səhəb burada istəyirəm. Burada nə var axı, pis, bizdə bizim millət hər şeyin iyi olsun, mən bilmirəm. Mütləq hərdən bir dənə qotur olur. Özünü apara bilməyən, tərbiyəsiz, özünü idarə bilməyən, o 7 nəfərin adına xələl gətirən, o adam, o adam, o könülləri bulandıran, o qofur. Hər toyda da bir dənə piyan daydı. Allah, hədə toylarda da var da, toylarda nə qədər? Toyda da ona xaric deyirlər. Xarici olur. Xarici olur. Hə, xarici olur. Bəli, ona xarici olur. Sadəcə qadının özdən asıldır. Gördün ki, çaşmaq istəyir, otur! Mən görmüşəm onu. Otur, geç! O da qorxsunu, bir də daha ona yaxındım. Elgiz bəy, Elgiz bəy. Qadından çox şey asıldı. Elgiz bəy, çağıran adamlar... O yüzünə gələcək, əçəyməyəcək, yox. Elgiz bəy, çağıran adamlar bilirlər kimi neyə qarşıdır. Kim kimdir? Haa, az sağ ol. Amma özünün könlündən keçənlər də çoxdur ki, orada kimsə, hansısa qotur burada... Hər toyda piyandayday olurdu, bir dənə piyandayday olurdu. Ona görə də gələcək. Məsələ bir şey demək istəyirəm. Şəxsən, mən özüm insanlarla da və ümumiyyətlə dost tanış da olsun, getdiyimiz məclislər olsun, hamı ilə elə bir pərdəm var ki arada. Yəni onu hamı mənə deyir və vurğulayır, o bəlkə də hiss olunur. Çünki mən heç kim hörmətsizlik edə bilməz. Çünki mən heç kimə qarşı hörmətsizlik etmirəm. İstər piyano olsun, istər... Mən o qədər məclisdə, açılışlarda da olmuşam, girəm insanların içinə, misal üçün. Heç bir kişi xeylağı bəy... Yəni, mənə heç bir artıq hərəkət edə bilməz, çünki həm də mənim yoldaşım da orada olur. Orada olur, çünki onlar bilirlər, uzaqda otursa da oradadır. Amma hərdən elə axmaq olur. Harada olsa da o yanımdadır və mənim əmim olur. Yox, Qumrağam, adam sənə qarşı... Deyəcək, ay sağ ol. Mənim əzizim, insanın qarşısındakının sənə qarşı olan reaksiyasını bilə bilməzsən. Amma öz reaksiyamı bilirsən. Bəli, öz reaksiyamı bildirirəm ki, necə olmalıdır və necədir. Ona görə də mən qorxmuram. Mənim anam da elə kişi qorxu qadırdı bugünə qədər məclislərdə necə lazımdır. Heç kim ona artıq istəyir, heç bir... Yəni, Musa müəllim var deyə yox. İstəmirəm Yunan sözüdür. Yəni, özü kişi kimi qadındır. Onu siz bilirsiniz, ehtiyac yoxdur tərifləməyə də, deməyə də. Yəni, ona görə qadından çox şey asılıdır, mən həmişə deyirəm. Mən Tərənə xanım, eşitirsən, Rüfət. Buradan da salamlayaq. Buradan salamlayaq Tərənə xanımı. Salamlayırıq, qasavit xanımızı. Mən o qədər ürəyimə yatdı, o bizim keçən dəfə verilişdə, biraz, məsələn, ətrafdan görürsünüz ki, biraz belə necə görünür, elə təsir bağışlaya bilər insanlara. Biraz özündən razı, nə bilim, belə. Amma əslində belə deyil. Əslində belə deyil. Məsələn, o öz həyatını danışdı. İnanırsınız, nə qədər insan onun o çıxışından sonra o münasibət dəyişdi. O öz həyatını danışdı, yaşadıqlarını danışdı. Necə olub, o, məsələn, ailə başçısını itiriblər. Evdə neçə bacı olub, 4 bacı, bütün işlər onun üstünə, güc onun üstünə düşüb, onları dolandırmalıydı, bacılarını. Ondan sonra o yazıq nə əziyyətlər çəkir. Hər kəsin iç dünyası var, öz dünyası, ailəsi var. Həyat hekayəsi var. Qıraqdan heç kimin haqqı yoxdur. Hekayəsi və Tərənə xanım bircə damcı boşluq buraxsaydı, o biraz hegemonluğu olmasaydı, o bircə damcı boşluq buraxsa onu çoxdan vurmuşdular. Çünki mən son vaxtlar, məsələn, görürəm ki, bir balaca insan, yəni bu işin içinə girəndən sonra artıq bunu belə deyək də dərk eləyirəm məsuliyyətin. Bircə damcı qalxsına, o qədər onu yıxmağa çalışanlar var. O qadın, mən onu
indi Qumral xanımla yoldaşlığımız olmasa da Təranə xanımla bir neçə dəfə məclisə düşmüşük və özünü çox istəyirəm. Çünki həmişə də demişəm, kimin acığı gəlir, gəlsin. Musa müəllimi, Musa müəllim eləyən Təranə xanım oldu. Niyə? Kişini deyir ki, şeyləyən qadındır. Hər qadının arxasında bir yalan. Yox, hər qadının arxasında bir güclü kişi. O bəzən deyir, qadına güc. Mən heç bir qadına güclü olmaq arzusu yoxam. Hər bir qadının arxasında bir güclü kişi arzulayıram ki, önündə olmalıdır kişi. Hər kişiyə də arxasında duran, onu belə yığıb toplayan bir qadın lazımdır ki, mütləq onu toparlasın. Çünki kişi fərqlidir, qadın fərqlidir. Musa müəllimin Təranə xanım arxasında durdu, Təranə xanımın da Musa müəllim arxasında durdu. Dayağı oldu, o sütünü oldu, Təranə xanım da toparladı. Bizdə şov biznesdə ümumiyyətlə rəqabət deyil, ədavət. Bəli, rəqabət yoxdur. Hər yerdə elədir, bizdə demək. Ədavət, bizdə demək. Həkimlərdə də elə var, adım eşitəndə, dəhşətə gəlir ki. Harbi ki, 2000-ci ildə mən Türkiyədə olan şov biznesində gördüklərimi gördüm, mən dəhşətə gəldim. Dedim, Allahım, qurban olun bizim müxalifələrimiz. Amma mən sənə deyim, onlarda şov biznesdə küsürlər, illərdir bir-birilərini danışdırmırlar. Bizdə bugün küsdü, sabah, bugün arxasınca danışdı, sabah onu tərifləyir. O tərifləyir, tərifləyir, adam belə şoka düşür. Mən adam görmüşəm ki, deyir ki, plan get belədir, sonra getmir ki, toya. Toyda çəkir-çəkir, altına yazıb ki, qərdəşlərlə toyda. Elgiz bu yaxın, xanımla telefonla danışırdım, axşamlar yoldaşlıq edirdi hərdən, telefonla danışırdım. Bu, bir nəfər qadın vardı, bundan məndən qabaq yoldaşlıq eləmişdi. O qədər onu dalınca danışdı telefonda, mən də ağzım açıb danışmaram, mənim zəhləm gedir. Telefonda olar. Səhər baxdım ki, tezdəndən durub şəkilimi paylaşıb, canım bacım, sənsiz bir... Demək, qadər var, müğəlli gətirdik. Ondan da onu yoldaşlıqdan çıxardım. Adları çəkirəm, ad çəkirəm. Demək, danışmışıq 10 nəfər müğəllini gətirməliyik Bakıda, yeni il konserti eləyəcək, ayın 31-i günü. Nəsə, Gülşən filan hamısı danışılıb, indi Fatih Ürəklə danışırıq, ofisdir, bunların menedjerlərini də özlərinə dəvət eləmişik. Təbii ki, Gülşən ulduzdur, Gülşən xanım gəlmədi, amma Gülşəndən başqa hamısı gəlib. Oturublar, deyir ki, Fatih Ürək deyir ki, bu qadın deyir, bu kaderi siz niyə görə aparmaq istəyirsiniz? Bu kimdir ki, deyir bu qadın? Özlə danışır və qadın da işidir, ha. Bir var ki, arxasınca danışır, bir də var üzbəz. Deyir ki, bəs siz bu qadını niyə aparırsınız ki, siz bunu? Deyir, siz bilirsiniz buna görə, deyir, bəlkə də deyir, Gülşən uçağa heç minmədi. O uçağına minmədi, yəni ki, məni düşürər qadər. Biz də birbirimizə baxırıq, belə, başa düşmür, o nə deməkdir, yəni. Necə yəni, sən bu müğənni təyyarədə qız, bununla bir təyyarədə uçmaz, yəni orada olsun. Mən də hələ sual verdim, dedim, başa düşmədim. Bu qadər mənim qoturdu, ondan sonra vərəm çöpləri var bunda, anlamadım mən bunu. Ay, biliyor musunuz, deyir. Ay, siz bilmiyor musunuz, deyirəm, yox, Fatih Ürək deyir. Bu, deyir, hapishana qadını. Qadər həbsxanaya düşüb, 4 il türmə həyatı yaşayıb. Belə baxdım. O mənim yanındakı olan adam, Azərbaycanlı adam, dedi ki, bəlkə də mən fikirləşirdim ki, yəni qadəri biz iptal eləyək. Amma sənin bu sözündən sonra, o getməsə də mən qadəri aparacam Bakıya. Nə olsun ki, o həyatında olub. İnsanlıq ölməyib. Bu nə deməkdir? İnsanlıq ölməyib. Tak ki, o qadın həbsxana yaşayıb, 4 il həbsxana. Ya bu sözləri Fatih Ürək deyib. Fatih Ürək deyib. Sadəcə Allah qalın yaxşı insanları bu elə. Və sonra, sonra bizim adam, adını çəkmək istəyəm, o ki, dedi ki, elə sənin bu sözünə görə biz bu qadını aparacaq, səhnəyədə çıxardacaq, oxumağı. Sən o sözə baxmazdın, sözü deyənə baxardın ki, sözü deyən kimi. Sonra bilsən nə oldu? O müğənnilərin 2-3 menedjeri sonra yaxınlaşdı bizə, qayıtdı, dedi ki, halal olsun abi sənə, halal olsun, halal olsun ki, sən o sözü dedin. Yəni, nə demək istəyirəm? Bizdə gizli baş versə də, üzərini gülüb, yəni cəhənnəm dalıb. Bunlar bir-birinin üzünə açıq aşkar. Bizdə bilinmirik. Açıq aşkarıq. Valla, ən yaxşısı odur. O gedirsə mən getmirəm, bu gedirsə mən getmirəm, o mənim yanında olmasın, məni düşürər. O sözlərin hamısını mən orada işitmişəm. Sonradan bizdə də o da, Elgiz bəy, birinci mən tutam. Yəni, bizdə o dərəcədə deyil. Altdan-altdan gedir yəni. Yarım saatlik gedirsən, bir dənə toya imkan verir. Aksiyacın peşəkar həkimi, Türkiyədə ixtisaslaşan fizioterapevt, rehabilitolog,
Günlar Əhmədliyə, yırtıq boyun bel, diz ağrılarına əziyyət çəkənlər, oynaq və onurğa problemi olanlar, uşaq və yeniliklərdə onurğaq deformasiyaları, skalyozu olanlar müraciət edə bilərlər. Həmçinin Günlar Əhmədli tibbin yeni kəşfi olan proloterapiya, PRP və oynaq daxili gelin vurulması ilə sizi ağrılardan tamamən xilas edəcək. Aksiya gündəlik kəpəs klinikasında həyata keçirir və eyni zamanda 29 iyunda Səbrabat İstanbul Genetiksdə qəbullar həyata keçiriləcək. Telefon 051-525-17-17. Aksiyamızın fizioterapiya üzrə mütəxəssisi, tibb elmləri namizədi Maya Rüstəmovanın fəaliyyət göstərdiyi Medara klinikasında qeyri-dərman preparatları ilə otlar, çiçəklər, bir sözlə təbii vasitələrlə qurd xəstəlikləri, mədə, barsa, öd problemi, səpki, saçın tökülməsi və s. xəstəliklərdən xilas ola bilərsiniz. Telefon 055-824-84-24. Aksiyamızın peşəkar oftalmoloqu, Kanada McMaster Universitetinin məzunu, Türkiyədə və bir sıra ölkələrdə ixtisaslaşan Benjamin Azər Kərimov, retina, glaukoma, mirvari suyu, çəp gözlüyü, zəiflik və s. göz xəstəliklərini müayinə və müalicə və cərrahiyyəsini yüksək səviyyədə icra edir. Aksiya Kəpəz Hospitalda həyata keçirilir. Gözünüzü etibarlı əllərə həval edin. Telefon 050-822-22-21. Aksiyamızın həkimi Eyvazov Ağrı və Kökücəri Mərkəzinin rəhbəri Vüsal Eyvazov Qurban bayramına özəl olaraq 18 iyuna qədər hər iki but çanaq oynağına və ya hər iki diz oynağına kök-hüceyrə prosedurunu cəmi bir oynağın qiymətinə həyətə keçirir. Doktor 22-23 iyun tarixlərində Mingəçevir regional hospitalda pasiyentləri qəbul edəcək. Telefon 077-311-88-66. Aksiyamızın cərrah, onkolog, mamolog, tibb üzrə fəlsəfə doktoru İndira Səfərova, süd vəzi xəstələri, mastepatiya, süd vəzi xərçəngi, süd vəzinin böyüdürməsi, kiçildirməsi, amputasiyası, hətta amputasiya olunmuş süd vəzinin bərpası ilə bağlı bütün müalicə və əməliyyatları icra edir. Aksiya çərçivəsində doktor 8 iyun Salihan Aran, 15 iyunda isə Səbrabat Omega klinikasında qəbullar həyata keçiriləcək. Telefon 055-862-27-62. Demək, bir qrup türk gəldi, bunlar demək öz təəssüratlarını bölüşürlər. Zülfiyyə xanım öz təəssüratlarını bölüşürlər Bakı haqqında. Deyir ki, oğlan deyir ki, o səyyah deyir ki, baxın da internetdə var, bax 2-3 gündə çıxıb. Deyir, biz qrup şəkilində bütün müsəlman ölkələrini gəzdik. Bütün müsəlman ölkələrində olduq, axırıncı durakımız deyir, Bakı şəhəridir. Deyir, biz bir şeyə bayıldıq ki, burada deyir, qadınlar, o qədər deyir, qadınlar, hörmət var, yox, hörmətdən də əlavə, o qədər deyir, burada qadınlar, özlərini rahat, azad hiss edirlər. Yəni, bu aşırı dərəcədə azad hiss edirlər özlərini. Ona görə ki, burada olan kişilər deyir, heç belə, yəni, məhrəm, yəni, bir qadına, bir öz həm vətəninə, yəni, pis gözlərlə, pis nəzərlərlə baxmır, deyir. Yəni, belə bir baxışı biz görmədik. Yəni, belə bir şey yox ki, çıxılsın qadın. Düz deyil, sapıqlar və yaxud qoturlar hər yerdə var. Allah onlara da bəla versin. Onlar bizim, nətər deyərlər, o mentalitetimizə zərər gətirən ünsürlərdir. Onlar da, nətər deyərlər, hidayət eləsin Allah. Yəni, başa düşsünlər, anlasınlar ki, öz ailəsinə, anasına, bacısına hörməti olan insan başqasının xanımına, ailəsinə, anasına, bacısına pis nəzərlərdən baxmaz. Hə, bəli, eləsi var ki, artıq özü görsən ki, qeyniyir. Şərait yaradır, yəni. Yox, qeyniyir, qeyniyir. O başqa, mənim ondan işim olmaz da. O qeyniyən daha özüdür. Eləsi də var ki, eləsi də var ki, öz ailəsində problem var deyənə, ona görə rahat o birisinə də yoldan keçənə də söz atır. Əlbəttə, olmaz. Belə şeylər eləmək olmaz. Amma çox xoşdur ki, genel olaraq bizim xalqımızın, millətimizin nümayəndələri, kişilər, bəyəfəndilər özlərini lazım yerdə bəyəfəndi kimi aparmaq bacarlar. Var olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bax belə. Gözləri, gözləri. Kim? Operatorlarımız deyirəm, nə qəşə ürəkdən ağzı. Çünki onlar məni çox istəyirlər, hər sözümə. Elgiz, çox üzr istəyirəm. Burada tamaşaçılar ekrandan bizi görürlər, elə yeri gəlmişkən deyim. Amma burada Elgizin böyük bir komandası var. Burada bizim oğullarımız var. Bax, o kameraların arxasında dayananlar, səs rejissorlarımız var. Pultun arxasında dayananlar. Onlara bir alqış qoy. Aşağı yuxarı 20 nəfər, 20 nəfərə qədərsə bu verilişdə çalışır, 20 nəfər. Əziyyət çəkirlər. Əziyyət çəkirlər ondan sonra. Hərdən görsünüz ki, olub problem. Bir də görsən ki,
çok yakından gösterirler. Deyirəm kompleksim var, kökəlmişəm, məni yakından göstermeyin. Tək mən deyiləm. Valla, mən də deyirəm, məni yakından göstermeyin. Biri buradan göstermeyin, bir gün üzüm bu yan görünməsin. Müğənilər xüsusilə. Hamısının ağzından baş üstə deyirlər, ama yine göstermeyin. Biz otururuq, ama onlar... Biz otururuq, ama onlar saatlerle ayaq üstə. Demek bizde bir operatör var idi. On bir defa ben demişim, hiç yadımdan çıkmaz. Üzümdə demək plişik elə fikirləşir ha, çıxım ya çıxmıyım. Dayanıb burada bir dənə plişik elə fikirləşir, tam çıxmıyım. Əslində yaxşıdır da. Elə fikirləşir, çıx. Xəbərdarlıq eləyir ki, səbəb. Onu da göstərir ki, bax, burada bir dənə plişik var, çıxmaq istəyir fikirlər. Ay bala, niyə belə eləyirsən? Ay sənə qurban olum. Ha, sonra yavaş yavaş o danışır. Dostlar, təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Gözəl bir gün yaşayın. Tamaşaçılar ekran qarşısında sona qədər bizi seyredin tamaşaçılara. Birinci Allah'a emanet edirik hamınızı. Allah'a emanet edirik. Özünüzə yaxşı baxın, sabah görüşəcəyik. Özünüzə yaxşı baxın inşallah. Sabah görüşəcəyik.